Salam uşaqlar. Bu dərsimizdə sizinlə bugün 2 noyabr tarixində keçirilən güvən sınağının riyaziyyat suallarının izahına baxacağıq. 61-ci sualda verib ki, 3 ədəddən birincisini 2 vahid, ikincisini 4 vahid azaltdılar. 3-cü ədədi neçə vahid artırmaq lazımdır ki, alınan 3 ədədin ədəd ortası 1 vahid artsın. Deməli, biz bilirik ki, 3 dənə ədədin ədəd ortası necə tapılır? Toplayıb sayına bölürük də, 3-ə bölməliyik. İndi biz birincidən 2 vahid çıxmışıq, 2 vahid azaltmışıq. İkincidə 4 vahid azalmışıq. Nəticədə cəm 6 vahid azalıb. 6 vahid azalıb. Amma biz 3-cü ədədi o qədər artırmalıyıq ki, nəticə ədədi orta ki, ilk ədədi orta nə idisə, ondan 1 vahid artıq alınsın. Bir də bilirsiniz ki, 3-də 3'dür də. Yəni, məxrəc 3 olduğuna görə 3'də 3 kimi qəbul etsin. Yəni, biz bura 3'də 3 almalıyıq da, bu ədədi 3-cü ədədə əlavə edəndən sonra. Bu mənfi 6'dırsa, deməli, bura 9 yazmalıyam ki, bu mənfi 6'nı kompensasiya eləyib, burada əlavə bir 3 qalsın ki, sürətdə. 3'də 3 ola bilsin də, yəni ədəd ortası 1 olub, 1 vahid arta bilsin. A plus B plus C bölü 3 idi, canım. Biz bu 6 vahidi çıxmışdıq buradan. Bir dənə 9 vahid gəlməliyəm ki, əlavə bir 3 düşsün bura. Ki 3'də 3 olub 1 vahid artıq alına bilsin. Yəni cavab 9'dur. Keçək 62-ci suala. 62-ci sualda deyir ki, atanın 30 və oğlunun 2 yaşı var. Neçə ildən sonra atanın yaşı oğlunun yaşından 3 dəfə çox olacaq. Ata, oğul. Hal-hazırda bunun 2 yaşı var, bunun 30 yaşı var. Neçə il sonra olduğunu bilmədiyim üçün x il götürürəm. X il sonra uşağın 2 plus x, atanın da 30 plus x yaşı olacaq. Və bu zaman ata oğlundan deyir 3 dəfə böyük olmalıdır. Yaşı 3 dəfə çox olmalıdır. Ona görə nə edirik? Uşağın yaşını 3'ə vurub bərabər edirik atanın yaşına. Buradan da həll eləsək, vurub atsaq, bərabər 30 plus x. X alacaq neçə? Deməli 2x bərabər olur 24, x bərabər alacaq 12. Cavab A variantı. Keçirik 63-cü suala. 63-cü sualda deyir ki, sinifdəki şagirdlərin 60%-i oğlanlardır. Oğlanların da 5'də 2'si 50-cı. Qızların sayı 10 nəfərdir deyir. Aha. Əgər 60%-i deməli oğlanlar idisə, belə çıxır ki 40% də qızlardır. Yəni bu 40%-dir, 10 nəfər 40% deməkdir. Belə çıxır ki 40%-ə 10 nəfər düşürsə, oğlanlar 60%-dir də 60%-ə neçə nəfər düşəcək? Tənasüblə həll eləsəm, x alacam 15. Yəni belə çıxır ki 15 nəfər oğlan var. Bunun da 5'də 2'si əlaçıdır. 15'i 5'də 2'yə vuraq, əlaçıların sayını tapaq. Eləyir 6 nəfər əlaçı. 6 əlaçı varsa, bu 15 nəfərin 6'sı əlaçıdırsa, bizdən əlaçı olmayan oğlanlar istəyir. 15'dən deməli 6'nı çıxmalıyam. Görüm neçə nəfər əlaçı olmayan oğlan var? 9 nəfər. Keçirik 64-cü suala. 64-cü sualda x minus y verib 3, x y 2, x kubu çıx y kubunu soruşur. Biz müxtəsər vurma düsturuna görə bilirik ki, x kubu çıx y kubu bu formada tapılır. Bu 3'dür verilib, bu da 2'dir verilib. Nə çatmır? Kvadratların cəmi çatmır. Onu da necə tapırıq? Köməkçi düsturların sayəsində tapırıq. Baxırsınızsa, köməkçi düsturumuz budur da. X minus y 3'dür, 3'ün kvadratı 9 eləyir. X y-də 2'dir, 2'dən 2 4 eləyir 13. Belə çıxır ki, bu kvadrat da 13 elədir. Şimdi biz nəticəni hesablasaq burada, bu 3 oldu. 13'ün də üstünə 2 gələndə, bu 13'ün 2'ni toplayanda eləyir 15. Buranın cavabı neçə eləyir? 45. B variantı. Keçdallıq növbəti suala. Növbəti sualda baxırsınızsa 2 ilə 6'nın arasında x verilib və bu kök ifadələrin cəmi istənilir. Bilirik ki, cüt dərəcədən kökdən həmin ifadənin modulu çıxır da. Kvadratla kök ixtisar edir modul. Digər tərəfdən bu birisindən də 6 minus x çıxır modulda. İndi biz modulları necə sadələşdirdik? Bilirik ki, modulun içi mənfidirsə bərabərdir, əksi çıxır, müsbətdirsə özü çıxır. Bu modulun qaydasındadır. İndi biz
Baxaq modulların içinə. 2 minus x 2x-dən kiçik olduğu üçün yuxarıda şərtdə. Ona görə 2 minus x mənfi eləyəcək. Və x 6-dan kiçik olduğu üçün şərtdə 6x-dən böyükdür, yəni bu müsbət eləyəcək. Ona görə birinci moduldan bundan çıxır əksi, 2 minus x-in əksi nədir? X minus 2. Bunun da çıxacaq özü, çünki müsbətdir. X-a gedir, cavab neçə eləyir? 4. D variantı. Keçid alırıq 66-cı suala. Deyir ki, qonşu bucaqlardan birinin 40% artıranda digərinə bərabər olur. Belə çıxır ki, birini x götürsən, balacadır. Bunu 40% artırıb böyük alırsan da, 40% artırında bildik 140%'e qalxır, yəni faiz olur 1.4x. X-i 40% artırında 1.4x edir. Bunlar da qonşu bucaqların cəmi də bilirik ki, 180-də bərabərdir. X-in isə 1.4x edir, 2.4x bərabərdir 180. X bərabərdir 180-də 2.4-ə bölürük, 1800-ü 24-ə bölürük. 6-ya ixtisar gedir, 300 bölünsün 4 eləyir 75 dərəcə. Bizə nə istəyir? Kiçiyini istəyir. Kiçiyi də deməli 75 dərəcədir burada. Keçirik 67-ci suala. 67-ci sualda deməli A-nı verib 2'nin kubu 3 üstü n, B-ni verib 2 üstü m vur 3 üstü 4. Əkobu da verib 2 üstü 4 vur 3 üstü 5. Bilirik ki, əkob necə tapılır? Ən kiçik ortaq bölünən deməkdir əkob. Baxıram 2'lərə. Bu 2 üstü m-lə 2 üstü 3'dən əkob 2 üstü 4 alınıb. Yəni 2 üstü 4 bunların ikisinə də bölünməlidir. Əgər m-ə 5 versək, 2 üstü 4 bölünə bilməz 2 üstü 5'e, olmaz m5. Əgər m-ə 2 versəm, daha doğrusu 3 versəm, 2 üstü 3-dən 2 üstü 3-ün əkobu ilə 2 üstü 3 eləyərdi. Məcburan m-ə 4 verməliyik ki biz burada. 2 üstü 4-dən 2 üstü 3-ün əkobu 2 üstü 4 özü eləyə bilsin. Yəni m 4'dür. Qısa konkret bu misallarda yəni bu qayda ilə isbat olunur ki, yəni çıxır ki burada m əkobdursa, elə əkobun üstündəki bura yazılır da bu ifadələr. Burada deməli əkob 3 üstü 5 alınıb. Nədən? 3 üstü n-dən 3 üstü 4-dən. Belə çıxır ki m5-dir. Yəni əkobun üstündəki olacaq. 3-ün üstündəki 5. 5 eləyəcək. 3 üstü 5-dən 3 üstü 4-dən əkob 3 üstü 5 eləyir. Bizə nə cəmini istəyir m-dən m-in? Cavab olur 9. B variantı. Keçid alaq 68-ci sualda bərabər yanlış bucağın iki müxtəlif uzunluqlu hündürlüklərinin kəsişməsindən alınan iti bucaq əllidir. Deməli, söhbət bərabər yanlış bucaqdan getdiyi üçün biz bura bir də nə çəkirik? Bərabər yanlış bucaq çəkirik. İki müxtəlif hündürlük dediyinə görə onlar biri oturacağa gələn olacaq, biri də yan tərəfə gedən olacaq. Bu birisi yan tərəfə gələn çəkilənlə, bu birisi daha doğrusu yan tərəfə çəkilənlə, digər yan tərəfə çəkilənlər olmaz. Çünki onlar bərabər olurlar. İki müxtəlif deyir bizə. Deməli, bunların arasındakı bucaq neçə dərəcədir? 54 dərəcədir. Bura 54'dür. Bu da hündürlükdür də, 90'dır. Deməli, bu bucaq 90, bura 54'sə yuxarıya neçə qalır? Bura 36 dərəcə qalır. Həm də bərabər yanlı olduğunu görə bərabər yanlı üç bucaqda bilir ki, hündürlük həm də nədir? Təm böləndir. Yəni, burası 36'dırsa, burası da 36'dır. Bizə nə istəyir? Bu üç bucağın təpədəki daxili. Təpədəki daxili bucaq olacaq 36, 72 dərəcə. Yəni, həm hündürlük həm də təm böləndə bilirik bərabər yanında oturacağa çəkilmiş. Növbətdə suala keçid alaq. Növbət sualımız 69-cu sual tənli idi. Deyir, tənliyi həll edin. Tənliyi əlbəttə ki, vurub açacaq bunu. X kvadrat plus 13x minus 2x minus 26 bərabərdir. Burada nə qalacaq? 11x-dən çıxırıq 7x bərabərliyir 21, x bərabər alırsan 3. Cavab 3 eləyir. Keçid alaq 70-ci suala. 70-ci sualda deyir ki, aşağıdakı çoxluqların hansı digərlərindən fərqlidir? Məsələn, A bəndində yazıb A çıx B çıx C, B bəndində yazıb A çıx C çıx B. Bunun fərqi yoxdur da. Birinci A'dan biz B-ni çıxaq, sonra C-ni çıxaq. Birinci C-ni çıxaq, sonra B-ni çıxaq. Yəni fərqi yoxdur. Nəticə ikisində də bunların eynidir. Ona görə yəni buna baxmır.
Yəni bu variantlar deyil. Bizə fərqini istəyir. C variantını yazıb A minus B birləşir C. B ilə B-nin birləşməsini çıxsaq da A minus B birləşir C elə A ilə B variantlarının eyni olacaq. Niyə görə? Çünki B ilə C-ni birləşdirib A-dan yenə çıxanda nəticədə B ilə C-nin ikisi də A-dan çıxmış olur. Yenə də yalnız A-ya aid olanlar qalacaq. Yəni ona görə ABC variantları üçü də eynidir. Hələ ki fərqlini istəyir bizə. D variantını yazıb A minus B kəsişir A minus C. Deməli biz A-dan B-ni çıxardırıq. Sonra A-dan C-ni də çıxardırıq. Bunların ikisində də olanı seçirik. Bu da elə bunlarla eyni nəticəni verəcək. Çünki A-dan B-ni çıxartmışsan, A-dan C-ni də çıxartmışsan, sonra ikisində də olan ortaq, yalnız A-ya aid olanlar qalacaq da ortaqlar. Bu da bunlarla eyni variantdır. Ona görə cavab Y variantı olacaq. Y variantı niyə olacaq? Deməli birinci yazıb A çıx B birləşir A çıx C. A-dan B-ni çıxdıq. Bildik ki, bu elədir yalnız A-ya aid olanlar. B-də olmayıb A-da olanlar. A-dan C-ni çıxanda, deməli, burada elə bir element ola bilər ki, biz A-dan C-ni çıxanda, o B-də olmuş olsun. Baxın, burada A-dan B-ni biz çıxartmışdıq, B qalmır. B burada itir. Amma biz A-dan C-ni çıxardanda, ola bilər ki, burada elə bir element yaransın ki, o həmin B-də olmuş olsun. Sonra biz onu birləşdirəndə bura, yəni bu düz gəlməyəcək. Yəni, bayaqki variantlardan eyni olmayacaq. Ona görə cavab budur. Fərqli variant budur. Biz bunu seçəcəyik. Y variantı seçəcəyik cavab kimi. Keçid alırıq 71-ci suala. 71-ci sualda deyir ki, A kvadrat çıx 3A plus 2. Neysə, bu ifadəni sadələşdirin. Deməli, sadələşdirmək, kəsri sadələşdirmək, yəni ixtisar etməliyik də burada. Bunun köklərinə deyə bilərik, viyyətlə sürəti vuruqlara ayıra bilərik. Və yaxud da belə vuruqlar ayıra bilərik ki, A kvadrat çıx A çıx 2A sürətinə 3A-nın əvəzinə belə yaza bilərəm. Bunların ikisində də A var. A vuraq A minus 1. Bunların ikisində də 2 var. Mənfi için qabağa versək, burada da A minus 1. Hər iki ifadədə A minus 1 yarandı. A minus 1-i qarşıya çıxardanda yerdə qalır A minus 2. Bu sürətin nəticəsidir. Məxrəci buraya əlavə edəsək, 2 minus A. 2 minus A-nın A minus 2 ixtisar gedəcək, qalacaq mənfi. Mənfini də A minus 1-ə vuranda eləyir 1 minus A. Cavab A. Keçək 72-ci suala. 72-ci sualda ifadənin qiymətini tapın. 2-dən 4-də 1, 4-də 9-dur da bu. 4-də 9-dan çıxır 2-də 3. Bu 9-a 4-dür. 9-a 4-dən çıxır 3-də 2. Bundan da çıxır 0,6. Bunlar gedir, qalır cavab 0,6 B variantı. Keçirik 73-cü suala. Üzr istəyirəm. 73-cü sualda standart şəkildə yazılışında qiymətli hissəsi tərtibinə bərabər olan neçə müsbət ədəd var? Standart şəkil bilirik ki, ədədin standart şəklinin yazılışı nədir? A vur 10 üstü n şəklində. A da harada dəyişir? 1 ilə 10-un arasında belə. Və bilirik ki, n də tam ədəddir. N daxildir Z. İndi bu, əgər tərtiblə qiymətli hissə bir-birinə bərabərdirsə, yəni buna bərabərdirsə, belə çıxır ki, bu tam olmalıdır. 1 ilə 10 arasında da tam ədədlər hansıdır? 1-dən 9-a kimi də. 1-dən 9-a kimi də 9 dənə ədəd var. Qiymətli hissəsi tərtibinə bərabər olan neçə müsbət 9-dur. Keçirik 74-cü suala. Tərəfləri 2, 4, 5 nisbətində olan üçbucağın perimetri 66 olarsa, ən böyük tərəf neçə? Tərəfləri deməli, biri olsun 2x, biri 4x, biri də olacaq 5x. Cəmi neçə eləməlidir? 66. Buradan alırıq 11x 66, x-i alırıq 6. Böyük tərəfi soruşduğu üçün ən böyük tərəf, o da 5x idi də. 5-i vurursan 6-ya eləyir 30. Cavab 30. Keçirik 75-ci suala. 75-ci sualda nə deyir? Açıq bucağın təpə nöqtəsindən müxtəlif yarım müstəvilərdə olmaqla çəkilən iki şua 130 dərəcəli bucaq əmələ gətirir. Şualardan biri açıq bucağın təmböləni olarsa, digərinin açıq bucağın tərəfi ilə əmələ gətirdiyi kör bucaq neçə dərəcədir? Deməli, bir dənə biz açıq bucaq çəkək.
İki dənə şüa müxtəlif tərəflərə çəkilir. Biri deyir açıq uzanın tənbölən. Tənbölən isə deməli o hündürlük kimi. Yəni perpendikular olmalıdır, 90 olmalıdır. Digər yarım müstəvidə bir şüa çəkilir. Bu şüa ilə bu şüa neçə dərəcə uzanmaya gətirir deyir? 130 dərəcə. İki şüa 130. Əgər bura bütöv 130-dursa, bura 90-dırsa, bura qalır onda 40 dərəcə. Yəni ümumi 130-u 90-dır. Bizə də digər şüanın, bu şüanın açıq bucağı əmələ gətirir, kör bucağı istəyir. O da olur 140 dərəcə. Cavab 140. Keçsallıq 76-cı sualı. Deyir ki, 80 dərəcəli qövsün uzunluğu 12 pi olan çevrənin radiusunu tapın. Bilirik ki, qövsün uzunluğu necə tapılır? Pi r alfa böl 180 bərabər 12 pi veriblər uzunluğu. Alfa da 80-dir. Qoyaq yerinə. Pilər ixtisar gedir. R vuraq 80 böl 180 bərabər 12. Burada bunlar ixtisar gedir. Olur 8R bərabər 18 vur 12. Burada 12 ilə 8 gedir. Burada 2 qalır. Burada 4 ixtisar gedir. 3 qalır. Bundan da bu ixtisar gedir 2'ye qalır 9. R bərabər olur 27. Cavab 27. Keçsallıq növbət suala. Növbət sual 77-ci sualdır. 77-ci sualdır ki, bir bölək dövrdə A, üstə gəl, 1 böl 0 tam dövrdə 0A kəsirinin qiyməti 27 olarsa, A rəqəmini tapın. Deməli, bilir ki, 1 böl 0 tam dövrdə A eləyir 9'a A. Bu da 1 böl eləyir 99'a A. 99'a 0'a 99'a. Bərabər neçədir bunun cəmi? 27. Bu 1'i də böləndə tərsinə dönür olur. A'da 9, A'da 99 bərabərdir 27. A'da 108 bərabərdir 27. A'nı alırıq 4. Cavab 4. Keçirik növbəti sual, 78-ci suala. Qarşılıqlı tərs ədədlərin ədədi ortası 2/6-ya bərabər olarsa, qarşılıqlı tərs ədədlər biri A olsun, biri nə olsun? A da 1. Bunların ədədi ortası necə tapılır? Toplayıb 2'ye bölürük. Bərabərdir 2/6. A plus A da 1'i alırıq. 2 vur 2/6 neçə eləyir? 5/2. Yəni 5/5'də 1. Bu ədədlərin kiçiyini istəyir. Düzdür, bunu biz şuralar kvadrat tənliyi ilə həll edə bilərik. Hər tərəfi A'ya vurub. Amma 5 plus 5'də 1, 5'dən 5'də 1 eləyir. Bir də 5'də 1 plus 1 böl 5'də 1, 5'dən 5'də 1 eləyir. Yəni, elə bədənin biri 5'dir, biri 5'də 1'dir. Məsələn, tərs ədədlərdə bunlar bir-birinin tərsi. Və yaxud da 5'də 1 ilə də 5'in cəmi 5'dən 5'də 1 eləyir. Yəni, A 5'də 1 də ola bilər, 5 də ola bilər. Bu, mən uzatmamaq üçün belə yazdım. Yəni, həll də eləmək olur. Bizə kiçiyini istədiyinə görə 5'də 1'i seçəcəksən. Keçid Allah növbət tapşırığı. 79-cu tapşırıqda deyir ki, A və B tərs mütənasibdir. A ilə C isə düz mütənasib kəmiyyətlilərdir. Cədvələ əsasən M plus N cəmini tapın. Deməli, burada fikir verirsinizsə, A 18 olanda B neçə olub? 8 olub. 18'ə 8 uyğun gəlib. A M olanda B nə olub? 16 olub. Bilir ki, tərs mütənasib, A ilə B tərs mütənasib kəmiyyətlərdə hasil belə yan-yana olur da. Ona görə nə yazacaq biz? 16 vur M bərabər 18 vur 8. Yanaşı olacaq. Buradan alırıq M-i neçə alırıq? Ona baxca 2. M alırsan 9. M tapıldı. Keçirik A-nın C-yə. A-nın C-də də 18'ə 30 uyğun gəlib. M-ə də N uyğun gəlib. M-i də indi tapdıq 9'u. 9'u yazırıq. 9'a da N. Bunlar da düz mütənasib kəmiyyət. Düz mütənasibdə çarpaz vurur, o da bilirik. 18 N bərabərdir 9 vur 30. M bərabər alırsan 15.
Bizdən də cəmin istəyir m plus n-i. Ona görə m-in 9-un son 5-i gəlirsən, olur 24. Keç salıq növbəti suala. 80-ci sual deyir ki, hipotenuzu 65 və katetlərindən biri 56 olan düzbucaqlı üçbucağın daxilində çəkilmiş çevrənin radiusunu tapın. Bilirik ki, deməli hipotenuzu 65, bunu da 56 yazaq, bura olsun x. Digər kateti əvvəlcə tapaq. X kvadrat bərabər necə tapılır? 65-in kvadratından 56-ın kvadratını çıxırıq. Müxtəsərə görə nə yazırıq? Bunların fərqi vuraq cəmi. 65-dən 56 çıxanda necə qalır? 9. Cəmləyəndə deyilir 121. Belə çıxır ki, x sözü nədir? 3 vur 11, yəni 33-dür. Bura oldu 33. Daxil cəmi çevrə radiusu necə tapılırdı? Katetlərin cəmindən hipotenuzu çıxıb 2-yə bölürük. Deməli, 56-ın üstə 33-ü gələcək, 65-i çıxıb 2-yə böləcək. Neçə edəcək burada cavab? 89-dan çıxırıq 65-i bölürük 2-yə. Eləyir 4, 2, 24 bölü 2, cavab 12. Keç salaq növbəti suala. 81-ci sualda x-in neçə tam qiymətində bu kəsirin qiyməti tam ədəddir. Bunu yazmaq üçün əvvəlcə gəlib biz kəsirləri ixtisar edək də. Yuxarıdan bilirik ki, ortaq vuruq 12. 12 çıxır qalır 2x minus 1. Bu məxrəc 2x, buradan yazaq onu, 2x kvadrat çıx 7x plus 3. Biz bunu vuruqlara ayırmalıyıq. Bunu vuruqlara ayırmaq üçün görək hansı üsulu istifadə edə bilərik. Üzr istəyirəm, deməli, buradan bu yuxarını ayırdıq, deməli, 12 vuraq 2x minus 1 yazdıq. Məxrəci də 2x kvadratı çıx 7x plus 3-ü belə vuruqlara ayıraq. Şimdi bunu necə parçalaya bilərik? Burada 2x minus 1 varsa, burada da elə alınmalıdır da. Belə çıxır ki, onda biz bunu minus x, minus 6x kimi yaza bilərik, yəni 7x-i. Burada hər ikisində x var, çıxardığın nə qalır yerində? 2x minus 1. Burada da mənfi 3-ü qarşıya çıxardırıq bu ikisindən, qalır 2x minus 1. Hər iki ifadədə 2x minus 1 var, nə qalır yerdə? X minus 3. Gəlib onu da yazırıq bura. Bunlar ixtisar gedir, nəticədə nə qalır? 12 bölünsün x minus 3. Bizə də deyir ki, x-in neçə tam qiymətində kəsirin qiyməti tam ədəddir. İndi deməli 12-nin bölənləri olmalıdır. 12-nin bölənləri hansı ədədlərdir? 1, 2, 3, 4, 6, 12 özü. Düzdürmü? İndi bizə tam dediyinə görə biz burada mənfilərini nəzərə alacağıq. Yəni bunların mənfiləri də var. Hamısının mənfilərini nəzərə alacağıq. Ona görə indi burada belə baxanda say 12 çıxır. Amma burada bir görək məxrəcin 0 eləmək kimi bir halları yoxdurmu bu birisi kəsirdə? Yox, tam ədədləri verəndə məxrəc 0 olmayacaq. Ona görə 6 dənə müsbəti, 6 dənə də mənfisi var. Cavab olur 12 dənə qiymətində. X-in 12 tam qiymətində bu kəsirin qiyməti tam ədəd olacaq. Davam edirik. Növbəti 82-ci sual. 82-ci sualda belə bir çevrə verilib. Bizə deyir ki, AB toxunanın uzunluğunu tapın. Nəysə, bu toxunana bir x verək, burada bir y verək. Bilirik ki, vətərlər burada kəsişib. Belə onda qaydaya əsasən 12 vur y bərabər 6 vur 16 yaza bilərəm. Buradan y bərabər neçə alırıq? 8. Bura oldu 8 bu hissəsi. Həm də digər tərəfdən bilirik ki, toxunanın kvadratı nəyə bərabərdir? Yəni x-in kvadratı bərabərdir. Kəsənin çöldə qalan hissəsi 16. Vuraq ümumi hissəsi. 16, 8, bu da 12. Eləyir 36. Yəni kəsən ümumilikdə A-yı kəsəni 36 edir. Buradan x-i alırıq, özünü alsaq 4 vur 6 eləyir 24. Cavab 24-dür. Keç alırıq növbəti suala. Növbəti sualda deyir ki, bu ifadəni sadələşdirin. Baxaq, yuxarıda deməli nə yazıb?
Bunu orta məxrəcə gətirmək sərf eləyirmi? Orta məxrəcə gətirmək biraz uzun da ola bilər. Belə eləyək. Yuxarını yazaq. A kökü A bilirik ki, kök adda A-nın kubudur. Çıx, bu kök B-nin kubudur. Bölünsün, kök A, çıx, kök B. Çıxaq, bu da, bunu necə yazaq? Bu, bilirik ki, buradan kök AB ortaq vuruq çıxarda bilərik. Biraz geniş yazaq. Kök adda A-nın kvadratı, kök B. Üstə gəl, bu da yazaq. Kök B-nin kvadratı, kök A. Deməli, B-nin əvəzinə kök B-nin kvadratı yazdım. A-nın əvəzinə kök A-nın kvadratı yazdım. Burada kök A plus kök B. Bərabərdir. Bu yuxarıdakı kublar fərqidir. Kublar fərqinə görə, deməli, yuxarıda ifadə nədir? Kök A minus kök B vuraq. Kublar fərqində düstur necədir? Birincinin kvadratı A, ikincinin kvadratı B. Üstə bunların hasili kök adda AB. Bölünsün, kök A, çıx, kök B. Çıxaq digər kökə keçək. Buradan hər ikisində kök adda AB var surətdə. Kök adda AB-ni qarşıya çıxarsam nə qalacaq? Yuxarıda qalır kök A, üstə gəl, kök B. Burada kök A plus kök B. Bu da bərabərdir. Bunlar ixtisar gedir. Qalır A plus B plus kök adda AB. Bunlar da ixtisar gedir. Qalır burada da çıx kök adda AB. AB-lər də gedir. Qalır A plus B. Keçsallıq növbəti sualı. 84-cü sualda kvadrat tənlinin kökləri x1 və x2-dir. Deyir ki, kökləri bunların tərsi olan kvadrat tənlik qurur. Nədə bunun qısa, yəni çıxarılmış yolu var, qaydası var da. Yəni birbaşa A-nın C-nin yeri dəyişirdi. Olacaq 2x kvadrat çıx 6x plus 1 olacaq. Bərabər 0 olmalıdır. Amma yəni yolun bilmək istəyiriksə, biraz geniş yaza bilərik olan həllin burada. Deməli, x kvadrat çıx 6x plus 2 bərabər 0. Bunun kökləri x1 və x2 olduğu üçün deyirik x1 plus x2 neçədir? 6. x1 x2 neçədir? 9. Bu qaldı qüvvədə. İndi biz kökləri bu olan tənliyi qurmaq istəyirik. Yeni tənliyi də olsun x kvadrat plus px plus q bərabər 0 şəklində. Quracağımız tənlik olsun bu. Bunun da kökləri olsun y1 və y2. Yəni y1 nə olmalıdır? y1 olmalıdır 1 bölü x1, y2 nə olmalıdır? 1 bölü x2. Kökləri 1 bölü. Deməli, biz bilirik ki, bunun kökləri cəmi bunun p-sini verəcək, əksin. Kökləri hasildə q-nü verəcək. Yazıram q bərabər y1 vur y2. Yəni 1 bölü x1-i vurmalıyam 1 bölü x2-yə. Nə eləyir? 1 bölü x1, x2. x1, x2 bizə verilmişdir. Burada neçə? 9. Ona görə olur 9'a 1. 9 deyil, üzr istəyirəm. Yuxarıda sualda 2'dir. Ona görə buraya yazdıq 2'də 1. Keçirik köklərin cəminə. Köklərin cəminə bildik ki, nədir? y1 plus y2. O da bərabər yerinə yazsam 1 bölü x1, üstə gəl 1 bölü x2. Nə eləyəcək? Orta məxrəc x1, x2. Yuxarıda da qalır bu. Məxrəc 2-dir, şərtdə verilib. Cəmdə neçə idi? 6. 6-nın 2-yə bölünsə düşür, 3 düşür. Gələk yazaq tənlikdə, başdakı tənlikdə yerinə. Deməli, bu tənlikdə yazaq yerinə. X kvadrat. Deməli, köklərin cəmin 3 almışamsa, buranı yazmalıyam. P-nin əvəzinə çıx 3 yazmalıyam. 3x. Q-nü də 2'də 1 almışdı. Plus 2'də 1 bərabərdir 0. Hər tərəfi 2'yə vurub 2x kvadrat çıx 6x plus 1 bərabər 0. Yəni, bayaq dedim ki, burada A1 daxı 1 ilə 2'nin yerini dəyişib də yaza bilərdik. Birbaşa cavabı yəni almaq olardı. İndi burada həllin dedik ki, sizə başa düşəsiz. Həm də ki, yəqin ki, həllə tələb olunur. Davam edirik. Evet, sual. Ərsəd 5-ci sualda deyir ki, 350 nəfər kənd əhalisinin 64%-i Azərsel və ya Baksel nömrələrindən istifadə edir. Onlardan 152 nəfəri Azərsel
və 96 nəfəri Baksel nömrələrindən istifadə edir. Hər iki operatorun nömrəsindən istifadə edənlərdən neçəsi Baksel nömrəsindən imtina etməlidir ki, yalnız Azərsel nömrəsindən istifadə edənlərin sayı yalnız Baksel nömrəsindən istifadə edənlərin sayından 2 dəfə çox olsun. Bu sualda belə edək. Əvvəlcə bir Venn diaqramı çəkək. Buraya yazaq Azərsel, buraya yazaq Baksel. Deməli 350 nəfər kənd əhalisinin 64%-i Azərsel və ya Baksel nömrəsindən istifadə edir. Yəni bu birləşmədir də və ya birləşmə. NA birləşir B bərabər 350-nin 64%-i. 350-nin 64%-i neçə eləyir? Vurub 100-ə bölürük. 0, 2, 7 və 32. 7-nin də 32-yə vuranla neçə eləyir? 21, 22. 224 nəfər. Deməli, birləşmə 224-dür. Onlardan 152 nəfər Azərsel. NA bərabər olur 152. 96 nəfər Baksel. MB bərabər olur 96. Gəlin, düstur var da, bilirik. NA birləşir B bərabərdir NA. MB çıx. NA kəsişir B. Bu düstura görə hər iki operatordan istifadə edənlərin sayını tapaq. Deməli, bura 224-dür. Bura 152-dir. Bura 96-dır. Hesablayıb bunu çıxanda neçə qalacaq? 8, 228. 228-dən deməli 224-dən qalacaq 24 nəfər. Deməli, hər iki operatordan istifadə edənlər 24 nəfərdirlər. Burada ümumi 152 idi Azərsel. Onun 24 nəfəri hər ikisindən istifadə edirsə, 152-dən 24 çıxırıq. Və yalnız Azərsellər olur 128 nəfər. Baksel istifadə edənlər deməli 96 nəfər idi. 96-nın 24-ü hər ikisinə düşürsə, 96-dan 24-ü çıxırıq. Yalnız Bakselə düşür 70 nəfər. İndi bizə nə istəyir? Bizə deyir ki, hər iki operatorun nömrəsindən istifadə edənlərin neçəsi, yəni bu 24-dən neçəsi Baksel nömrəsindən imtina etməlidir ki, yalnız Azərsel nömrəsindən istifadə edənlərin sayı yalnız Azərsel nömrəsindən istifadə edənlərin sayı yalnız Baksel nömrəsindən istifadə edənlərin sayından 2 dəfə çox olsun. İndi buradan deməli 24 nəfərin içindən Bakseldən imtina eləyəndə, neçə nəfərsə Bakseldən imtina eləyəndə, onda yalnız Azərselin sayı artacaq axı. Nə qədərsə. Burada məsələn X nəfər imtina eləsə, deməli yalnız Azərsellər X nəfər artacaq. Çünki bunlar hər ikisini istifadə edənlərdir. Bakseli imtina eləsə, həmin adamın sayı qədər yalnız Azərsellərin sayı artacaq. İndi yalnız Azərsellərin sayı, baxaq deməli, buradan X nəfər çıxsa əgər, onda yalnız Azərsellərin sayı olacaq 128 plus X. Çünki Bakseli imtina eləyən kimi avtomatik bura keçir o sayı. Bu da bərabər olacaq. Deyir ki, yalnız Baksel nömrəsindən istifadə edənlərin sayından 2 dəfə çox olsun. Yalnız Baksel nömrəsindən istifadə edənlərin sayı dəyişmir. Çünki imtina edənlər buradan imtina edir. Ona görə bu 72 dəyişmir. 72-dən 2 dəfə çox olsun, yəni 144 olsun. 72-ni 2-yə vurub 144. İkisi alırıq 16. Belə çıxır ki, yəni buradan 16 nəfər xaric olmalıdır ki, 24-ün içindən. Yalnız Azərsel istifadə edənlərin sayı yalnız Baksel istifadə edənlərin sayından 2 dəfə çox olmuş olsun. Cavab olur 16. Bu sonuncu sual idi. Növbəti dərslərdə inşallah görüşərik uşaqlar.